Bu sahədə fəaliyyət göstərən insanlar diqqətlə qulaq asın. Sizə əməkdaşlıq təklifim var. Əgər siz bu göstəricilərə sahib deyilsinizsə, tanıdığınız insanlarla paylaşaraq dəstək ola bilərsiniz. Deməli, indi video getdikcə sahələrin adlarını görəcəksiniz və bu sahələrdə mütəxəssis olmuş və öz sahəsi üzrə müxtəlif platformalarda kontent yaradan gənclərdən varsa dəyərləndirsin. Sahələr bunlardır, göstəricilər isə araşdırma etməyi sevən, xaricdə təhsil almış və veya xaricdə yaşayan, kontent yaratmağı bacaran YouTube, TikTok, Instagram, podcast və s. fərq eləmir. Öyrətmək həvəsi, istəyi və vaxtı olan. Ən önəmlisi isə stoik biri olsun. Mənim öz kontentim barədə də qısa deyim ki, mənim adım müxtəlif platformalardan 7 milyondan çox izləməyə sahibdir. Qeyd etdiyim sahələr həm yenilik, həm bacarıq, həm də həvəs tələb etdiyi üçün gənc mütəxəssis dostlarımıza üstünlük verirəm. Daha ətraflı şəxsin özü ilə danışıq zamanı məlumat veriləcək. Proqram, məlumatlar hər biri hazırdır və tamamlanan kimi bütün izləyicilərlə də bölüşəcəm. Müraciət etmək istəyənlər profildəki linkdən əməkdaşlıq bölməsinə yazsın. Tez bir zamanda cavablayacağım. Uğurlar, görüşənə dək.